Sadəcə pensiya gözükən adam. İmkanım yox bu ağır müalicəni, əməliyyatları elətdirəm. Kanalımıza müraciət edən Qarabağ müharibəsi iştirakçısı Oktay Həsənov maddi çətinliyi olduğu üçün səhətində yaranan problemləri həll edə bilmədiyindən şikayətçidir. 92-ci ilin martından 93-cü ilin dekabrınacan Qarabağ döyüşlərində iştirak edib. Ayaqlarının vəziyyəti barədə dəfələrlə biz məlumat vermişik. 6 dəfə ayağından cərrahiyyə olunub. 3 dəfə psixoloji xəstəxanada başından müalicə olunub. Döyüşlər vaxtı başından və ayaqlarından zəd almasına baxmayaraq yenə döyüşlərdə iştirak edib. Müalicəsinə demək olar ki, kömək olunmadı. Rayon rəhbərliyinə, xəstəxana rəhbərliyinə hər yerə müraciət olundu. Müalicəsinə kömək olunmadı. Hal-hazırda can üstədi. Bizə deyirlər ki, Mehriban xanıma yazın. Rayon rəhbərliyinə müraciət edirik. Deyirlər, Mehriban xanıma yazın. Deyir, yaxı, biz Mehriban xanıma məktub yazaq. Bu məktub nə vaxta gedər və nə vaxta cavab gələr? Xəstə, demək olar, can verir. Gəlin, maddi kömək eləyən, bu xəstəni müalicə etdirəyin. Bu xəstə oğurluqda olmuyor, döyüşdə olub.